Deməli, piramida dərsinə baxaq. Mövzunu çəkmişəm bir dəfə. Səs bağlı olub. İkinci dəfə çəkirəm. Ona görə nə qədər səbirim çatacaq, çəkmim. Deməli, piramidanın 4200 tili var. Onun oturacağının neçə təpə nöqtəsi var? Əvvəlcə biz bilməliyik ki, piramidanın təpə nöqtələrinin sayı hansı düsturla hesablanır? N+1 ilə. Tillərin hansı düsturla hesablanır? 2N ilə. Üzlərinin düsturu isə N+1-dir. Bizə deyir ki, 4200 dənə tili var. Tilinin düsturu necə idi? 2N. 2N-imiz bərabərdir 4200-ə. N də buradan bərabərdir. 4200-ü böləcəyəm 2-yə. Eləyəcək 2001. Daha sonra piramidanın ən çoxu neçə tili oturacaq müstəvisinə perpendikulyar ola bilər? Gördüyünüz kimi 26-cı sualdır. İzah eləmişəm. Amma ki 18-i də izah eləmişəm. Və səssiz. Üçüncü, neysə, qismət qədər deyək. Piramidanın ən çoxu neçə yan tili oturacaq müstəvisinə perpendikulyar ola bilər? Salam. Deməli, piramida çəkək. Mən bir dənə tilini oturacaq müstəvisinə perpendikulyar çəkirəm. Siz fikir versəniz, artıq ikinci tili, baxma, mən bunu oturacaq müstəvisinə perpendikulyar çəkdim. Artıq ikinci tili oturacaq müstəvisinə perpendikulyar çəkə bilmirəm bunların hamısını. Ona görə cavab olaraq götürürük ki, bir til oturacaq müstəvisinə perpendikulyardır. Amma növbəti sualda deyilir ki, neçə üzü oturacaq müstəvisinə perpendikulyardır? Həmin tilin saxladığı bir üz, bu üz oturacaq müstəvisinə perpendikulyar olar. Digərdəki bu üz. Baxın, iki dənə üz perpendikulyardır, amma bir dənə til. Sonra 5 nömrəli sualda deyilir ki, düzgün 4 bucaqlı piramida düzgün sözü keçirsə, bu deməkdir ki, oturacağımız kvadratdır. Düzgün 4 bucaqlı piramidanın təpədəki müstəvi bucağı 60 dərəcədir. Təpədəki müstəvi bucağı uşaqlar, bura 60 dərəcədirsə və təpə nöqtəsindən indirilmiş tillər hamısı bərabər olduğuna görə buralar da 60-60-dır. Onda hamısı 60-dır, yəni demək istəyirəm ki, bu bərabər yanlı 3 bucaqdır. Burada bərabər tərəfli 3 bucaqdır daha doğrusu. Yan tilin oturacaq müstəvisi ilə əmələ gətirdiyi bu bucaqdan danışır. Baxın, yan tilin oturacaq müstəvisi ilə əmələ gətirdiyi bucaq. Tildən danışırsa, xaricinə çəkilmiş çevrənin radiusundan danışırıq. Üzdən danışırsa, daxilinə çəkilmiş çevrənin radiusundan danışır. Bizə də yan til, tildən danışdığına görə kvadratın xaricinə çəkilmiş çevrənin radiusundan danışacağım. Kvadratın xaricinə çəkilmiş çevrənin radiusu da diaqonalın orta nöqtəsidir. Diaqonalın düsturu hansıydı? A kökdəki bölünsün 2, elə deyil mi? Diaqonalın orta nöqtəsi. Bizə də tərəfi də A verib heçinə. Onda bura olacaq. Diqqətli olun. Bura olacaq. Bax bu. Xaricinə çəkilmiş çevrənin radiusu. Yəni A kökdəki bölünsün 2. Mənim də bu bucaqdan danışır. Bu bucaqda qarşıdır. Bitişik katetin hipotenuza nisbətidir. Yəni kosinus alfa bərabər də A kökdəki bölünsün 2-nin A-ya nisbəti. Bitişik katetin bu hipotenuza nisbəti. Burada da 90 dərəcəli bucağım var. Mənə verər kosinus alfanı. Bunlar gedər. Qalar kökdəki bölünsün 2. Kökdəki bölünsün 2-nin də kosinus hansı dərəcədə alır? 45 dərəcədə. 6 nömrəli suala baxaq. Piramidanın oturacaqları kateti 3 və 4 olan düzbucaqlı 3 bucaqdır. Bir dənə düzbucaqlı 3 bucaq çəkək. Katetləri 3 və 4-dür. Onda Pifaqordan hipotenuz 5 olar. Bir dənə piramida da düzəldək burada. Aha. Bütün yan üzlər oturacaq müstəvisi ilə 45 dərəcəli bucaq əmələ gətirir. Bütün yan üzlər oturacaq müstəvisi ilə 45 dərəcəli bucaq. Baxın, yan üzün, yan üz budur. Oturacaq müstəvisi ilə 45 dərəcəli bucaq əmələ gətirdiyi budur. Mən də bayaqlar dedim ki, üzdən söhbət gedirsə daxilinə çəkilmiş çevrənin radiusudur. Təpədən söhbət getsəydi xaricinə çəkilmiş. Onda üzdən danışdığına görə düzbucaqlı 3 bucağın daxilinə çəkilmiş çevrənin radiusunun düsturu A+B-C/2-dir. 3 üstə gəlinsin 4-5/2. 1 eləyər bura eləyər. Mənə də bu bucağı 45 dərəcə verib. Onda bura 45-dirsə düzbucaqlı 3 bucaqda digər də 45-dir. Onda belə çıxır ki, katetlər bir-birinə bərabərdir. Yəni bura 1-dirsə bura da 1-dir. Bizdən də hündürlüyü istəyir. Hündürlüyümüz də deyəcək 1. Daha sonra 7 nömrəli suala baxaq. 7 nömrəli sualda deyilir ki, hündürlüyü 12 cm, apofemi 13 olan düzgün 4 bucaqlı. Yenə düzgün sözü keçir. Yenə düzgün sözü keçirsə nədir? Kvadratda oturacaq. Oturacağımız kvadratdır və hündürlüyü də 12 verib. Bax, bu hündürlüyü 12 verib. Apofem nədir? Apofem isə yan üzünün, bax, yan üz var ha, bax, bu yan üzünün. Hündürlüyü sayılır. Bax, bu hündürlüyü apofemdir. Buranı da 13 verib. Bunu birləşdirsəm, daxilinə çəkilmiş çevrənin radiusundan danışacaq. Yəni, burada da 90 dərəcəli bucağım var. 13-ün kvadratından, 12-nin kvadratını çıxsam, buranı alıram 5. Daxilinə çəkilmiş çevrənin radiusu. Əgər kvadratın daxilinə çəkilmiş çevrəsinin radiusu 5-dirsə, bunu biraz uzatsam, burada 5 olar. 5-in üstündə 5, yəni bu deməkdir ki, 10 olar 3 bucağın kvadratın tərəfi. Kvadratın tərəfi 10-dursa, onu vuraram 4-ə, perimetrindən danışır. Bu da eləyəcək 40.
9 ilə 10 nömrəli məsələni eləmirəm, 100% əmin olun ki, bura xoşa düşməz. Çox-çox qəliz bir məsələdir. Adedni video şəklində onları mən sizə izah edib paylaşaraq, onsuz da sizə buraxılış üçün lazım deyil. Mən deyərdim ki, bloka da ümumiyyətlə düşməz 90%. Burada sizi incitməyim o məsələ ilə. Düzgün üç bucaqlı piramidanın 11-ə baxaq. Oturacağının tərəfi ilə apofemin uzunluğu eynidir. Fikir verin, düzgün üç bucaqlı piramidadan söhbət gedirsə, oturacaq bərabər tərəfli üç bucaqdır. Oturacağının tərəfi ilə apofemin uzunluğu eynidir. Oturacaq adısa apofem də yan üzünün hündürlüyü idi. Onda burada adı. Və yan üzdən danışdığıma görə mən deməli daxilə çəkilmiş çevrənin radiusundan danışacağam. Elə deyil? Bəli. Baxın, daxilə çəkilmiş çevrənin radiusundan danışacağam. Yəni kiçik yerdən. Mən də bilirəm ki, bərabər tərəfli üç bucaqda kiçik yer A bölünsün 2 kök döyüşdür. Böyük yer isə A bölünsün kök döyüş. Bunları əzbər bilmək lazımdır buraxılışa qədər. Bizə deyir ki, oturacağa bitişik ikiyüzlü bucağı tapın. Bax, bu bucaqdan danışır. Onda buranı tapdım ki, A bölünsün 2 kök döyüşdür. Yəni kosinus alfa aldım. Niyə? Bitişik katet hipotenuz. Kosinus alfa bərabərdir bitişik katet. A bölünsün 2 kök döyüş, bölünsün hipotenuzum A. Bunlar gedər, gedər. Qalar 1 bölünsün 2 kök döyüş. Məxrəci irrasionallıqdan azad etmək üçün kök döyüşə vururam hər tərəfi, vururam. Kök döyüşü kök döyüşə vururam. 3, 3, 2-yə vururam. 6, yuxarıda da qalır kök döyüş. Kosinus alfa bərabər aldım, kök döyüş bölünsün 6. Və yadımda saxlayıram ki, kosinus alfanın belə bir ədədi qiyməti yox idi. Ona görə tərs funksiyasını yazıram. Arkosinus kök döyüş bölünsün 6. Variant olaraq götürəcəyim B. Daha sonra 13 nömrəli sualı baxaq. 13 nömrəli sualda deyilir ki, hani 13. SABC piramidasının bütün yan tilləri oturacaq müstəvisi ilə eyni bucaq əmələ gətirir. Bütün yan tillər oturacaq müstəvisi ilə eyni bucaq əmələ gətirir sözü o deməkdir ki, elə bu yan tillər yəni hamısı bir-birinə bərabərdir. Yəni hamısı 18-18-dir. Onda bunların uzunluqlarını cəmi istəyir. 3 vurulsun 18-36. Amma başqa cür SP ilə SC tillərinin uzunluqları. Amma başqa cür nə deyə bilərik? Başqa cür belə deyə bilərəm. Bu üç bucağın xaricdən bir dənə çevrə çəksəm, xaricdə qat çevrədə, xaricdə götürülmüş nöqtədən bu çevrəyə çəkdiyim bütün toxunanlar hamısı bir-birinə nədir? Bərabərdir də, elə deyil. Elə bilir ki, bu toxunanların da hamısını sənə 18 verib. Fikir verin. Toxunanlar da hamısı 18 isə, yəni bir-birinə bərabər olacaq. İş yox, yəni belə də ispat eləmək olar. 15 nömrəli suala baxaq. 15 Məhəmməd aç da qapını uşaqlar da yəqin. 15 nömrəli sualda deyilir ki, oturacağın diaqonalı 16 kökdəki hündürlüyü 14 olan düzgün 4 bucaqlı piramidanı tapmaq lazımdır. Yenə eyni qayda ilə. Yenə düzgün piramidadan söhbət gedirsə oturacağımız kvadratdır. Deyir ki, diaqonal 16 kökdəkidir. Diaqonal 16 kökdəkidirsə, bax bu diaqonaldan danışır. Onda yarısı olacaq, 16-nın yarısı 8 kökdəki. Və hündürlük də 14-dür. Bu hündürlüyü də verib ki, 14-dür. Bu hündürlük də 14-dürsə, gəl. Piramidanın yan tilindən danışır. Bax bundan. Gəl, salam. Piramidanın yan tilindən danışır x-dan. Buradan x bərabərdir. Pifaqordan yazaram, düzdürmü? 14-ün kvadratının üzərinə gələrəm 8 kökdəkinin kvadratına. Bu da eləyər 196-nın üzərinə gələcəyəm. 8 kökdəkinin kvadratı, 8-in kvadratı 64, vurulsun kökdəkinin kvadratı 2, 128. Bu da eləyər kökün altında 324, bayaqkindən yadımda qalıb, bu da eləyir 18. Daha sonra 16 nömrəli suala gələk. 16 nömrəli sualda nə deyilir? Deyir ki, düzgün üç bucaqlı piramidanın hündürlüyü oturacağın tərəfinə bərabərdir. Düzgün üç bucaqdan söhbət gedirsə, oturacağın bütün tərəflərinə A deyirəm. Və hündürlük də deyir A-ya bərabərdir. Hündürlük də A-ya bərabərdir. Yan tildən danışır. Yan tildən danışırsa xaricinə çəkilmiş çevrənin radiusundan danışır. Bu hündürlüyü də özü verib ki, A-ya bərabərdir. Yan tilin oturacaq müstəvisi ilə əmələ gətirdiyi bucağın dərəcə ölçüsü buradır. Bundan danışır. Və onda tildən söhbət getdiyinə görə böyük yerdir. Böyük yerimiz bərabərdir. A bölünsün kökdə 3 idi. Onda bura olacaq A bölünsün kökdə 3. Bax bura. Belə yazım. A bölünsün kökdə 3. Fikir verin. 90 dərəcəli bucaq burada var. Qarşıdakı katet bitişik katetdən danışır. Qarşıdakı katet bitişik katetdən danışırsa bu bucağa da bir dənə alfa desək. Hangisi alfamız bərabər olar? Qarşıdakı katetin A-nın A bölünsün kökdə 3-ə nisbəti. A-lar gedər kökdə 3 qalxacaq surətə. Tangens alfa olur kökdə 3. Mən də fikirləşirəm ki, tangens alfa kökdə 3-ü harda alır? Təbii ki, 60 dərəcədə. Ona görə, məsələn, cavabı olacaq 60 dərəcə. Bir də sakit hərəkət edin. 18 nömrəli suala baxaq.
18 nömrəli sualda deyilir ki, yenə düzgün 4 bucaqlı piramidanı danışır. Düzgün 4 bucaqlı piramidanın oturacağının tərəfi 8-dir. Yəni oturacağı kvadratdır. Hündürlüyü də ki 7-dir. Bu hündürlüyümüz 7-dir. Piramidanın yan tildən danışır. Tildən danışırsa nə idi müəllimə? Böyük yer idi, düzdür. Böyük yerimiz bərabərdir. Diagonal bölünsün 2 idi. Diagonalın da düsturu A kökdəki bölü 2 idi. A'nın yerində 8 qoysam, bəli, 8-i 2-yə bölərəm. 4 kökdəki buradır. Xaricinin şəklimi çevrən radiusu. Burada da yenə düz bucaqlı 3 bucağım var. Hipotenuzu taparam. T yazın bura. T də bərabərdir. 7-nin kvadratı 49-un üzərinə gələrəm. 4 kökdəkinin kvadratı. 4 kökdəkinin kvadratı 4-ün kvadratı 16. Kökdəkinin kvadratı 2. 16-nı 2-yə vuraram. 32 eləyər kökdə 81. Kökdə 81-in də kök neçə çıxar? 9 çıxar. Daha sonra arada qalan açıq tipli suallar indi. Bayaqları mən düsturum vermişdim. Onları yerinə qoyub eləyə bilərsiniz. İncitməyəcək sizi. Amma 26 nömrəli sualı baxaq. Yan üzlər oturacağın müstəvisi ilə eyni bucaq əmələ gətirən piramidanın oturacağının tərəfləri 10, 10 və 12 olan bərabər yanlı 3 bucaqdır. Bu bərabər yanlı 3 bucaqdırsa oturacağının tərəfləri 10, 10 və 12-dir. Yəni də piramida düzəldək burada. Bizə deyir ki, piramidanın hündürlüyü də 4-dür. Piramidanın hündürlüyü 4-dürsə, baxın, təpədən bir dənə hündürlüyü çəksəm, bunu 4 verib bizə. Yan üzlərin təpədən çəkilən hündürlüyünü tap. Yan üzün təpədən çəkilən hündürlüyü, yəni bax, bu da apofem. Baxın, bu. Yəni, daxili şəkilimi çevrən radiusundan söhbət gedir. Yəni, bunu tapmalıyam. Eri. Sonra da bu hündürlüyü bilək. Bax, bunu bilək. Birinci bu eri bilməliyəm. Sonra bunu tapım. Yan üzün apofem. Apofemin də bir dənə L deyək. Yaxşı, əvvəlcə bu üç bucağı gətirim burada çəkim. Çəkim. Baxın, bərabər yanlı 3 bucağı çəkdim burada. Yan tərəflər 10, 10. Oturacağımız da 12-dir. Mən də bilirəm ki, ixtiyarı 3 bucağın daxilinə çəkilmiş çevrənin radiusu 2S bölünsün. A plus, B plus, C-dir. Mən R tapmaq üçün S-i bilməliyəm. Çünki A, B, C-ni bilirəm. S də 2-də 1 AH-dır da, elə deyil. S də 2-də 1 AH-dırsa, əvvəlcə hündürlüyü tapmalıyam. Bərabər yanlı 3 bucaqda təpədən çəkilən hündürlük həm də mediandır. Onda 12-nin yarısı bura 6 eləyər. Bu hündürlük də 10-un kvadratından, 6-nın kvadratını çıxaram, Pifagordan alıram 8. Onlar 2-də 1 vurulsun 12, vurulsun 8. Bu deyər 48. 2 vurulsun 48 bölünsün, 10 üstə gəl, 10 üstə gəl, 12. Bayaqları bunu neçə almışdım? 2 vur 48, 20, 12, 32. 16-ya ixtisar gedəndə, bəli, 3 almışdım. Elə aldıq 3. Bu hündürlüyü də 4 verib. El soruşur. Yenə Pifagordan yazaram da 4-ün kvadratının üzərinə 3-ün kvadratını gələrəm. Eləyər 25, o da eləyər 5. Yenə bayaqki məsələlərlə eynidir bu. Sadəcə fərq odur ki, burada oturacağı bizə bərabər yanlı verib. Digərlərində bərabər tərəfli düz bucaqlı 3 bucaqlardan danışıb. Asan olub. Konkret düsturu bilirdim, yerinə qoyurdum. Amma burada isə bərabər yanlı 3 bucaqdan danışdığına görə bir az soqqa çıxartıb bu düsturu yazmalıyam. 27 nömrəli məsələ, sonuncu məsələmizə baxaq, dərsə girim sonra. Deyir ki, 27. Siz cavabları yoxlayın, Ömərlə Məhəmməd. Sizlə, sən də. 27 nömrəli sualda deyilir ki, kamera bərk edilmiş dron yer səthinin şəklini çəkən zaman yer səthinə paralel uçur. Kameranın obyektivliyi isə yer səthinə perpendikulyar dayanır və 50 metr yüksəklikdə, yəni bura 50 metrdir və uçan dron sahəsi 3600 kvadrat olan şəkildə aha, indi baxaq nəyə gəl, salam, indi baxırıq nəyə. Deməli, bura 50-dir, başqa bir dənə də belə dron var, o da çəkir yer səthini, amma o çəkir, deyir, onun təpədən çəkilən bu hündürlüyü bu 30-dur. Onda mən bunların nisbətini nə yazaram? Yazaram ki, birinci piramidanın hündürlüyünün ikinci piramidanın hündürlüyünə nisbəti bərabərdir. Birinci piramidanın səthinin sahəsinin, yəni 3600, səthinin sahəsindən söhbət gedibsə artıq bunu kvadrata alıram. Bölünsün ikinci piramidanın səthinin sahəsi isə. Onda bunlar gedər. 3-ün kvadratı 9 qalar, 5-ün kvadratı 25 qalar. Bu da eləyər 3600-ü bölərəm isə. Bu 100-ü bu 25-ə bölsəm 4 qalar. S də bərabərdir. 36 vurulsun, 36 eləyər. Bunu da bayaqları vurdum, aldım. 1296. Yəni, belə bir şeylər görsəniz, eyni figurlar iki tərəfdə. Mütləq oxşarlıqdan nisbətdən gedin. Nisbətləri götürün, alınacaq. Cavab edir 1296. Ümid edirəm, kömək eləyə bildim. Növbəti dərslərdə görüşmək ümidi ilə. Hələlik.